Salam, hər vaxtınız xeyir olsun. Bəzi ustalar artıq bildi ki, əlimdəki nədir. Lazer üçün aşağı-yuxarı qalxan ştativ. Bəzi ustalarda, bəzi deyər ki, ümumiyyətlə işdən işə çox şey dəyişir. Əlbəttə bunu razılığa gəlmək lazımdır ki, yer var, bunu şurupluyub divarda saxlamaq olmur. Yer var eləmək olmur. İndi belə bir şey gətirmişik yenilik olaraq. Bax, gördüyünüz belə bir şeydir. Lazerin normal olaraq 2 dənə akkumulyator olur. Akkumulyatorun birini bura taxırsınız. Deməli, burada gördüyünüz urvin də var. Burada bir knopka var. Bu nədir? Gəl, yaxın gəl. İndi artıq bunu göstərdim ki, sizə nədir. Gördünüz, bax, bunu qoydunuz bura. Bu knopkanı bax, bir dəqiqə düzlüyü tutaq. Burada urvin var, üstündəki urvinə uyğun düzlüyü tutduq. Vəsə, əlimizi çəkdik lazerdən. O özü orada vakuum yaratdı, sıxdı divara. Gördüyünüz bu variantda. Vəsə, bu qədər asan və sadə, rahat. Gördüyünüz tam rahat şəkildə lazer dayandı. Əsasən bu divar üçün deyil, kafel üçündür. Kafeldə bayaq dediyim bunu bir dənə arxaya çəkib mən bunu göstərdim. Gördünüz bu, məsəl üçün belə bir situasiyada qardaş divarı deşə bilməzsən da kafeldə. Amma sən urvində götürməlisən ki, aksesuarların yerini deşmək üçün atmetka verməlisən. Amma sən bu işi görə bilməzsən, çünki şuruplamalısan bunu divara. Amma biz nə gətirmişik? Vakuum. Nə deşik lazımdır, nə başqa bir şey, nə divara zərər verir, nə hər hansısa bir yerə. Heç nə. Deyəcəksən ki, qardaş, bu nəyin şotuna dayanır? Bax, bunu bastıq. Göz hələ buraxanda da dayanır. Çünki ki, hava yavaş-yavaş gedir, bir müddət sonra buraxır. Yəni normal variantda amma çəkdi bu havanı. Bunu buraxdıq. Qıraq hissədə E işarəsi var. Buna bastıq, vakuumu boşaltdı. Görürsünüz bu variantda, baxın, buradan vakuum yaradır. Hava keçmir. Bu da sıxır divarda rahat şəkildə saxlayır. Üzərində göstərdiyimiz kimi, bu dediyim kimi bəyanlar. Baxın, urvin var burada. Urvindən düzlüyü tutdunuz. Şu hazır. Şu hazır şəkildə belə işimizi görürsünüz rahatlığına. Yenə deyirəm, bu çıxılmaz vəziyyətlər üçün istifadə üçündür, daimi iş üçün nəzərdə tutulmayıb. Çünki divar olan yerdə onsuz da onu siz bura bağlayacaqsınız da, yəni bu daha rahat iş verir. Amma ki, elə yer var. Siz bunu məcbursunuz. Bura bağlaya bilmədiyinizə görə bununla işləyəsiniz. Kim istəsə yaxınlaşsın. Ünvanımız Maşdağa Savalan şoforu ilə 150 metr məsafədə. Üzü Maşdağaya gələndə yolun sağ tərəfindədir bizim ünvanımız. Yaxınlaşın, əldə edin.